Reala baxırsınız, Səbai rayonu 20-ci sahə adlanan ərazidə xəbər verdiyimiz kimi ötən gecə saat 21:05 radələrində yenidən torpaq sürüşməsi qeydə alındı və bu dəqiqələrə olan son məlumatı sizə çatdırmaq istərdik ki, hazırda ərazi yerindəyik, hadisə yerindəyik daha doğrusu və burada qeyd edək ki, sürüşmə zamanı bir ictimai yaşa obyektinə, iki yaşayış evinə ziyan dəyib və hal-hazırda həmin ziyan dəymiş sakinlərlə görüşlər keçirilir, onların fikirləri öyrənilir. Daha sonra qeyd edim ki, bundan başqa bir nəfərin də avtomobili gördüyünüz torpaq uçqununun altında qalıb, hələ də avtomobil ilə torpağın altındadır və qeyd edim ki, səhər açılandan bu dəqiqəyə kimi əraziyə, hadisə yerinə ilk olaraq Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov gəldi və o jurnalistlərlə görüşdü. O qısaca olaraq bildirdi ki, təbiət hadisəsi ilə bağlı araşdırmalar aparılır və nəticələr açıqlanacaq. Ondan sonra Fövqəladə Hallar Nazirliyinin Dövlət Tikintidə Təhlükəsizliyə Nəzarət Agentliyinin sədr müavini bu hadisə yerinə baş çəkdi və o jurnalistlərə bildirdi ki, burada olan sürüşmə sızmadan baş verib. Yəni burada təbiət hadisəsindən əlaqə, təbiətdə olan hadisələrlə bağlı bu sürüşmə baş verib. Bundan ikinci amil isə insanların qurunt sularıdır və insanlar tərəfindən axıdılan sulardır ki, burada da sürüşməyə səbəb olub və bundan başqa digər bir təbii hadisənin də səbəb olduğu bildirilir. Qeyd edək ki, dünən 21:05 radələrində zəlzələ ilə o qeydə alınıb ki, Xəzərdə bu da sürüşmənin eyni vaxt olub. Çox güman ki, bunun da təsiri var və qeyd edim ki, buradan qarşıya keçməyə bizi qoymurlar, çünki təhlükəsizliyimiz baxımından ərazidə axtarış, ərazidə son işlər aparılır və bundan öncə biz yuxarıda olduq, yuxarı ərazidə, həmin ərazidə divarlara xüsusi beton layihələr çəkilib ki, onlarda laylar çəkilib ki, onlarda növbəti sürüşmənin qarşısını almaq üçündür və qeyd edim ki, İlxan Əsədov qeyd etdi ki, burada bu problem bugünün problemi deyil, yəni 40-50 il bundan öncənin problemidir ki, burada da bu sahədə evlər 40-50 il bundan öncə salınıb və bunun sayəsində yığılan qurunt suları da məhz bu dövr ərzində yığılır və bir çox sürüşmələrə səbəb olur. Belə, bizdən hələlik bu qədər, real izləyin, realda qalın.